Şaban Bakı, Mehriban Bakı. Beləcə dənizin sahilində dayanır, küləkli bir havada dalğaların sahilə çırpılan səsini dinləmək, qağayların uçuşunu seyr etmək, lap gün keçdi bədii filmi yadıma düşdü. Bir ləzzət verir, bir sakitlik, bir həzinlik gətirir. Əlaxsus, əziz sirdaşlarım bu yerdə salam, hər vaxtınız xeyirli olsun söyləmək istərdim. Dəniz kənarı bulvarımızda keçən həftə sizə təqdim etdiyimiz materialın ikinci hissəsinin çəkilişlərində sizinlə görüşürük. Sovet dövründə də Azərbaycanın və Bakının, eləcə də Bakı bulvarının görüntülərinin foto şəkilləri əks olunmuş hissədə sizi danışan şəkillər rubrikamızın ikinci buraxılışında salamlayacaq və həqiqətən şəkillərin danışmasından eşitdiklərimizi sizə nəql edəcəyik. Rahat əyləşin. Sizi inqilabdan sonraki Bakının ən maraqlı foto şəkilləri və bu şəkillərdə gizlənən, pıçıltı ilə söylənilən fotolar gözləyir. Canım Bakı, qanım Bakı, ana vətən, yaranmışsan xəlqimizin qüdrətindən, qara qanın qaranlığa işıq saçır, ağ günlərə gələcəyə yollar açır, qara qanın qaranlığa işıq saçır, ağ günlərə gələcəyə yollar açır. Sənə həyatım, qolum qanatım, şöhrətim adım Azərbaycan. Qəlbində qaynar qızıldan çaylar, şöhrətim adım Azərbaycan. Bir daha Dənizkənarı Bulvar İdarəsinə bu təşəbbüsə görə minnətdarlıq bildirmək istərdim. Əziz sirdaşlarım, çox nadir foto şəkilləri illəri ilə bərabər taparaq burada yerləşdirmiş və sadəcə olaraq gəlib onlara baxmaq zövq təşkil edir. Beləliklə, Bakı Bulvarı 1928-ci il. Artıq 8 ildir ki, hakimiyyət bolşeviklərdədir və insafən söyləmək lazımdır ki, sadə insanların, fəhlə və kəndlilərin dövləti olaraq aşağı təbəqənin insanları üçün sanki nəsə edirmiş kimi qələmə verilən həmin o dövrdə maraqlı hadisələr baş verirdi. O cümlədən şəhərimizin bulvarı da inkişaf etməyə başlamışdı və bulvarda bir sıra tədbirlər keçirilirdi. Ən çox 28 aprel Azərbaycanda Sovet hakimiyyətinin qurulması dövrü, may ayının 1-i
9 may hələ yoxdur və bir də 7 noyabr tarixi. Amma bu geyimlərdən havanın çox isti olması və yəqin ki, hadisələrin yay ayına təsadüf etməsi şəksizdir. Bəs bu şəkil bizə daha nəyi söyləyir? Onu söyləyir ki, İsa bəy Hacinskinin mülkü 1928-ci ildə əsaslı bərpa olunub. Daha doğrusu, onun bir hissəsi, erkerlər hissəsi olan həmin o yarım dairəvi qövs şəkilli hissədə xüsusi taxtaların qurulması, mərtəbələrin yerləşdirilməsi və burada aparılan təmir bərpa işləri. Deməli, tikilməsindən cəmi 16 il sonra İsa bəy Hacinskinin mülkündə müəyyən işlər aparılmışdır. Necə gözəl şəkildir. Çox gözəl şəkildir. Bakı şəhərinin və dənizkənarı bulvarın dağüstü parkdan görüntüsü 30-cu illərin ortaları. Amma mən dəqiqləşdirə bilərəm. 1933-cü ildə Şussevin layihəsinə əsasən İnturist mehmanxanası tikilir. Diqqət yetirirsiniz, mehmanxananın tikinti prosesi hələ də davam etməkdədir. Deməli, bu fotoşəkil 32-33-cü illərə aid edilə bilər. Çəmbərə kəndin 2-1 mərtəbəli evlərinə baxın. Yaşıllıqlar var Dağüstü parkın ərazisində artıq. Burada müəyyən məqsədlər üçün vışqalar da qoyulmuşdu. Amma ümumən şəhərdə müəyyən hissələri nəzərə almaqla, yəni qubernator bağı və bir də Bakı bulvarını nəzərə almasaq, yaşıllıqlar hələ çox azdır. Bakı bulvarının ərazisi də artıq genişlənib. Azneft dairəsini biz görürük və Azneft dairəsinə doğru istiqamət götürmüş tramvay xətti. Onun qarşısındakı yer quru sahəsi hələ bulvar deyildir. Burada da müəyyən körpülər var və bu körpülərə yaxınlaşan gəmilər öz yüklərini boşaldır və ya hansısa prosesləri həyata keçirirlər. Filarmoniya binasının arxa tərəfindən baxsaz, bir güllə görəcəksiniz. Bu güllə Aleksandr Nevski kilsəsidir. Bakılılar ona Qızılı kilsə deyirdilər. 1937-ci ildə kilsə söküldü və onun yerində 3 məktəb, Bülbül adına məktəb, 189 və 190 nömrəli məktəblər tikildi. Bu foto şəkildə təbii ki, kilsə hələ də yerindədir və Bakının bir sıra abidələri də toxunulmaz olaraq qalmaqdadır. ...1932-ci il Bakı, Azneft dairəsi, diqqət yetirirsiniz, artıq dairənin əməlli başlı konturları görünür. Burada tramvay xətti fəaliyyət göstərir. Qubernator bağı gözümüzün qarşısındadır. Ağacların sıxlığına diqqət yetirirsiniz. Həmin o illərdə qeyd etdiyim kimi 11-12 min ağacı olan bağ gözləriniz önündə canlansın. Artıq müəyyən tikililər də artıb. Qubernatorun evi sonradan tibb işçiləri evi kimi tanınan Hacı Neymət Seydiyevin mülkü, yanında 2 mərtəbəli Dadaşovlara məxsus olan bir mülk və Hacı Zeynalabdin Tağıyevin mülkü. İçəri şəhərin görüntüsü də dəyişməz olaraq qalır. Burada artıq 2 mərtəbəli binalar həm Aleksandrovskaya Nabirijnaya, artıq o zamanlar Stalin prospekti adlanan hissə və eləcə də Çikalovun adı ilə adlandırılmış keçmiş Sadova, indiki Niyazi küçəsində də 1 və 2 mərtəbəli mülklər əmələ gəlib. Bakı inkişaf etdikcə küçələr abadlaşır və bu küçələrdə daha yeni-yeni tikililərə və yeni-yeni arxitektura elementlərinə rast gəlməyə başlayırıq. Təbii ki, bu sonrakı illərdə özünü daha çox piruzə verəcək. Çox xoşum gəlir bu şəkillərdən, həddindən artıq danışır bu şəkillər. Ən əsası da altında olan bu informasiyalardır. Diqqət yetirirsiniz, 1933-cü il Bakı,
indiki Neftçilər Prospekti, o zaman Stalin Prospekti, bayaqki şəkildə qeyd etdiyim kimi Stalin Prospekti adlanır. İnqilabdan əvvəlki dövrlərdə bu hissələr Petrovsk Prospekti, Petrovsk küçəsi adlanırdı. Nəyə görə? Ona görə ki, indiki muzey mərkəzinin yerləşdiyi yer boşdur. Ora Petrovsk meydanı adlanırdı və Petrovsk meydanının ardından üzü liman tərəfə keçmiş, Bakı dəniz limanına tərəf olan yol da Petrovsk küçəsi adlanırdı. Burada çox maraqlı mülklər var. Diqqət yetirin. İki mərtəbəli mülk Hacı Mustafa Rəsulovun mülküdür. Hacı Mustafa Rəsulov Bakıda konkaların işlənməsi üçün ona həvalə olunan işi bacarıqla yerinə yetirən tacirlərdən və Dövlət Dumasının üzvlərindən biridir. Keçən dəfəki buraxılışımızda biz bu haqda məlumat vermişdik. Yanındakı bir zamanlar Respublika Hərbi Komissarlığı adlanan mülk isə Musa Nağıyevə məxsus mülklərdən biridir. Bu mülkü də köhnə görüntüsünü biz görürük. Hal-hazırda muzey mərkəzi, keçmiş Lenin muzeyi binası demək olar ki, bu hissədən həmin o gözəl mülklərin qarşısını bağlamışdır. Amma əvəzində, diqqət yetirək, 60-cı illərin sonlarına qədər mülklərin qarşısındakı bu yaşıllıqlar mənim xatirimdədir. Əfsuslar olsun ki, onlar sonradan tarixə qovuşdu. İnsanlar rahat səkilərlə hərəkət edərək bu yaşıllıqların yanına keçəndə də bir estetik zövq alırdılar. Və Bakı bulvarı 1933-cü ildə bax belə məhəccərlərlə hüdudlanıb. Bu məhəccərlər 60-cı ilin ortalarına qədər öz yerində idi və mən də uşaqlıq dövrümdə həmin o məhəccərləri xatırlayıram. Bakı bulvarında artıq kifayət qədər yaşıllıqlar meydana gəlib. Amma bulvarın içərisində hələ də müəyyən tikillər, zavodlar və limanlara məxsus olan müəyyən tikillər var. İllər keçəcək, onlar da tarixə qovuşacaq. 60-cı illərdə bu tikillərin heç birisi qalmayacaq. Biz gələcəkdəki şəkillərdə bunu görəcəyik. Amma 33-cü ildə olan Bakı bulvarının bu hissəsi kifayət qədər maraq doğurur. Otuz üçüncü ilə aid daha bir foto şəkil çox maraqlıdır. Bakı bulvarının digər bir rakursdan çəkilmiş foto şəkli. Diqqət yetirin, şəhərin küçələri sulanır. Hələlik sadəcə olaraq mexaniki üsulla, əllə su varılır, xüsusi şlanglar vasitəsilə. Bulvarda ağacların sayı kifayət qədər çoxalıb və bu ağaclıqlar təxminən indiki kukla teatrı, o zamanki fenomen kinoteatrının yanındakı hissələrdir. Burada daha bir tikili var. Bu tikilini biz görməmişik, əfsuslar, və onun nə olduğu barədə məlumata malik deyilik. Əziz sirdaşlarımız, əgər kukla teatrının və yaxud da fenomen kinoteatrının arxasındakı bax bu ağ iki mərtəbəli tikilinin nədən ibarət olması haqqında məlumatınız varsa, lütfən bizim Facebook səhifəmizə yazmağı unutmayın. Dənizin içərisində dəniz hamamı hələ də fəaliyyət göstərir. Dənizdə müəyyən qayıqlar vardır, insanlar gəzintiyə çıxırlar və hətta yelkənli qayığı da görmək mümkündür. Çəmbərə kəndin görüntüsü, evlər bir o qədər də çox olmasa da, amma burada Bakının əsas yaşayış məskənlərindən biridir və bayıl yamacında olan evlərin sayına diqqət yetirirsiniz. Çox maraqlı foto şəkildir. Мой прекрасный город, солнечный Баку, стал ты лучшей песней на моем веку. Славная столица молодой страны огней, ты навек столица жизни и мечты моей. Дружба здесь рождает подвиг трудовой. И звучит приветом здесь напев такой. Ай, Баку, джан, Баку, ай, гюзел, Баку. Ай, Баку, джан, Баку, ай, гюзел, Баку. Otuz üçüncü ilə aid olan daha bir foto diqqətimizi çəkdi. Çox maraqlı fotodur. Və Bakı şəhərinin 30-cu illərdə inkişafını özündə ehtiva edən bir foto şəkildir. Diqqət yetirin, görün nə deyir bu şəkil. Bulvarın ərazisi
Azneft meydanından dərhal sonra genişlənməyə başlayıb. Elektrik dirəkləri qoyulub və bu dirəyin üstündə çalışan fəhlə öz işini görür. İzolatorları bərkitməklə məşğuldur. Nədən? Bu mənim ixtisasımdır. Əsas ixtisasım olduğuna görə bunları yaxşı bilirəm. Küçədə gəzən insanlar hələ bulvarın içi ilə yerimək imkanında deyillər. Çünki bulvarın içərisində tikinti materialları var. Bulvar genişlənir və gördüyünüz bu yol Azneft meydanından sonra dövrə vuran və görmədiyimiz yerdə olan tikinti köhnə inturistin tikinti yeridir. Bir qədər kənarda Bəhram Gürün heykəli yerləşəcək və orada alimlər evi ucaldılacaq. Bütün bunlar 30-cu illərin sonlarına təsadüf edəcək. Amma hələlik balaca bir mərtəbəli tikililər arasında daha birisi diqqətimizi çəkdi. Azneft, Seyid Mirbabayevin mülkündən sonrakı binaların ardınca gələn, bax, gördüyünüz bu tikili hal-hazırda Üns Teatrının binası yerləşən bir tarixi mülkdür. Həmin o zamanlarda Bakıda kiçik binaların qarşısında iri çəpərlər ucaltmaq dəbdə deyildi və ümumiyyətlə bu şəhər kültürünə xas olan bir şey deyildi. Ən yaxşı halda bir yeri hüdudlandırmaq üçün bir o qədər də hündürlüyü olmayan və üstündə dəmir barmaqlıqları olan çəpərlərdən istifadə edərdilər. Mən əziz Bakımın həsrəti ilə yandım, ürəyimlə sevdim vətəni. Ölkələr, şəhərlər çox gəzib dolandım, söylədim bu gözəl nəğməni. Anam Xəzər, əziz şəhər, sevirəm mən səni ürəyim qədər. Eşki məni, sən hardasan, mən bilirəm. Şəkillərin hər biri məni valeh edir, hər biri və hər birinin qarşısında dəqiqələrlə dayanıb tamaşa etmək istəyirəm və eşitmək istəyirəm bu şəkillər nədən danışır. Məsələn, Dəniz Bulvarının içərisindən çəkilmiş bu foto şəkil əminəm ki, Dəniz Hamamının yuxarı hissəsindən çəkilib. Amma diqqətimizdən yayınmayan elementlər var. 30-cu illərin əvvəllərində əkilmiş ağaclar öz bəhrəsini verib, artıq bulvar ərazisi sıx, ağaclıqlarla, yaşıllıqla əhatələnib, örtülüb. İsa bəy Hacınskinin mülkündə bərpa işləri, bu hissədə keçirilən bərpa işləri nəticələnib. Qarşıda digər mülklər və bir zamanlar mənim bağçaya getdiyim iki mərtəbəli mülk, Hüseynovlara məxsus mülkün qarşısı ağaclıqlardan, yaşıllıqlardan artıq görünmür. Dənizin içərisində olan tikililər hələ də qalmaqdadır və nəzərə alsaq ki, bu foto şəkil 40-cı illərin əvvəllərinə, müharibədən əvvəlki dövrə təsadüf edir. Çox güman ki, müharibə hələ başlanmayıb. Qafqaz Merkuri şirkətinin bir zamanlar yerləşdiyi binanın üstü artıq götürülüb. Bildiyiniz kimi, bu 20-ci illərin sonlarında inşa edilmiş bina idi. Ümumən, Bakının görüntüsündə müharibə başlamazdan əvvəl bir hüzünlük, bir sakitlik, bir həzinlik var. Fırtınadan qabaq ki, sakitlik duyulur bu foto şəkildən. Hər zaman səslədim, qəlbimdə bəslədim, canımdan əziz ellərimi mən. Gəzərəm hər yanı, o gözəl ceyranı, taparam Bakıda dilbərimi mən. Sevirəm mən.
ben bilirim yakin burada sen. Qırxıncı illərin əvvəlləri Bakıda müharibə başlamazdan əvvəl hökm sürən o sakitlik, o ab-hava, bulvara çıxmış insanların sakit asudə gəzintiləri, bulvarın içərisində artıq müxtəlif ayrı-ayrı bir-birindən ayrılan hissələr meydana gəlib. Baxın, Bahar kinoteatrı bax bu yerdə meydana gələcək. Burada kinoteatr üstü açıq yay kinoteatrı fəaliyyət göstərməyə başlayacaq. Bulvarın içərisindəki ağaclar müəyyən səliqə səhmanla əkilməyə başlayıb. Burada həm ağaclıqlar, həm də kolluqlar mövcuddur. Demək olar ki, bulvarın elektrikləşməsi və işıqlandırılması prosesi başa çatıb. İşıq dirəkləri dəniz sahilini işıqlandırır. Dəniz sahilinin özündə müəyyən qayalıqlar və sahil görmək mümkündür. Bu yerdə bir fikri sizinlə bölüşmək istərdim, əziz sirdaşlarım. Dənizin suyu o qədər təmiz idi ki, yaxınlıqda yerləşən insanlar bir zamanlar hətta öz pal-paltarlarını dənizin sahilində pak edərdilər, yuyardılar. Dəniz suyunda suya çəkib pak edərdilər. Dənizin suyu o dərəcədə təmiz idi. Bulvarın içərisində bir o qədər də dəyişikliklər yoxdur. Kənardakı evlər də hər biri öz yerindədir. Amma diqqət yetirək, İsa bəy Hacınskının mülkü, Kazım bəy Hacınskının mülkü, yaxınlıqda Zeynal bəy Səlimxanovun mülkü. Diqqət yetirirsiniz, onun üstü hələ tikilməyib. Bu, 50-ci illərdə baş verəcək. Hüseynovların mülkü mənim bir zamanlar bağçaya getdiyim həmin o məşhur karvansara tipli bina. Qafqaz Merkuri şirkətinə məxsus olan binanın üstü artıq götürülüb və yaşayış üçün hazırdır, istifadəyə verilib. İndiki aktyorların yaşadığı evin yerində olan tarixi mülk, iki mərtəbəli mülk. Bu isə Tağıyev teatrının binasıdır. Bulvarla üzbəüzdə yerləşən və ən məşhur mülklər hələ öz görkəmini dəyişməyib və ilkin görkəmini saxlamaqdadır. Müslümün səsi gəlir, Azərbaycan mahnısını ifa edir. Burada çox gözəl musiqiləri də dinləmək mümkündür. Tarixi mahnılar, Azərbaycan incəsənətində məşhur olan musiqi parçalarını, ifaları dinləmək mümkündür. Çox gözəl təşəbbüsdür və bir daha bu təşəbbüsə görə Dəniz Kənarı Bulvar İdarəsinə minnətdarlıq bildirmək istərdim. Əziz sirdaşlarımız, 50-ci illərə aid olan bir foto şəkil. Diqqət yetirin. Biz indi bunu saat qülləsi adlandırırıq, amma paraşüt qülləsi kimi nəzərdə tutulmuşdur. İnsanlar nədənsə mərc gəlirlər, nədənsə mübahisə düşür və mərci uduzan insan paraşüt qülləsindən atılmalı idi. Bu, xüsusi bir igidlik tələb edərdi. Paraşütlər xüsusi trosla bərkidilirdi. Baxın, trosun bir hissəsi görünüb, amma həqiqətən paraşüt idi və buradan atlanmaq üçün insanda bir ruh lazım idi. Pilləkanlarla yuxarı qalxaraq, yuxarı yarusa yaxınlaşırdılar və paraşütün qayışlarını və lazım olan hissələri bərkitdikdən sonra atılardılar. Paraşüt yavaş-yavaş aşağı gələrdi. Bu tros vasitəsilə hökmən saxlanılmaq etibarilə. Yadıma gəlir ki, bir neçə dəfə bu paraşütü bərk külək əsəndə dənizə sarı aparılmışdı və hətta ölüm hadisəsi də olmuşdu. Gənc paraşütdən qırılaraq dənizə doğru aparılmış və dənizdə batmışdı. Bütün bunlardan sonra bir dövrdə, səhv etmirəmsə 70-ci illərin sonu, 80-ci illərin əvvəllərində paraşüt qülləsi öz fəaliyyətini dayandırır. Amma bu, hər zaman insanların marağına səbəb olan bir hadisə idi. Aşağıda insanlara baxın, dayanaraq paraşütlə atılan Azərbaycan gənclərini hər zaman böyük maraqla seyr edərdilər. Əsas birinci dəfə o qorxunu dəf etmək idi. Və mənə elə gəlir ki, paraşüt qülləsini yenə də bərpa etmək lazımdır.
Azərbaycanın müharibə şəraitində olduğunu, müharibənin hələ bitmədiyini nəzərə alaraq, insanlarda, gənclərdə bir kişilik hissini aşılamaq üçün, insanın öz daxilindəki müəyyən qorxunu dəf etmək üçün bu çox gözəl bir vasitə və çox gözəl bir xüsusiyyətdir. Zənnimcə, buna ehtiyac var. ...1956-cı ilin yayı, əminliklə söyləmək olar insanların geyiminə diqqət yetirin, xüsusilə xanımların geyiminə diqqət yetirin, necə zövqlə, bir sadəlik də olsa bir zövq də var. Bakı gəncləri hər zaman zövqlü geyimləri ilə fərqləniblər, xüsusilə xanımlar, onların əynindəki paltarlara diqqət yetirin. Taxta körpü diqqətimizdən yayınmır, dəniz hamamı hələ də mövcuddur və 60-cı illərə hələ var. Hamam hələ sökülməyib və hamama gedən yolda taxta körpülərdə skamyalar quraşdırılır və insanlar rahatça əyləşib bir-birlərinə mane olmadan sakitcə söhbət edirlər. Dəniz kənarında artıq dəyişikliklər var. Bir və iki mərtəbəli mülklər sökülüb və hörmətli memarımız Ənvər Qasımzadənin layihəsinə əsasən artıq müasir romantik üslubda mülklər, binalar inşa edilib. Qız qalasının yanındakı 3 və 2 mərtəbəli binalar hələ də qalmaqdadır. Dəniz sahili hələ 1-ci yarusdan, bulvar 1-ci yarusdan ibarətdir. 60-cı ildə 2-ci yarus inşa ediləcək. Ümumən, rahatlıq və stalinizmdən sonraki o rahat ab-hava hiss olunmaqdadır. İnsanlar daha rahat və daha asudə nəfəs almağa başlayıblar və onların üz cizgilərində də, xüsusilə bax bu xanımların üz cizgilərində də o ahsudəlik hiss olunmaqdadır. Qız qalasına diqqət yetirək, qız qalasının üzərində müəyyən dağıntılar var. 60-cı illərin əvvəllərində, daha doğrusu 50-ci illərin sonu 60-cı illərin əvvəllərində müəyyən bərpa işləri aparılacaq və bu dağıntılar hamarlanacaq, düzələcək. O zamanlar mobil telefon təbii ki, yox idi və insanların əlində qəzet, jurnal və ya kitabları görmək mümkün idi. Bax bu, vətəndaşın əlində də bir qəzet var və ya jurnal var, oxuduğu hansısa məqaləni söhbət etdiyi xanıma izah edir. ...1957-ci il, Azneft meydanı. Artıq Azneft meydanında həmin o dairə mövcuddur. İçərisində həmin o dövrün lampaları, işıqları, işıqlandırma sistemi qoyulub. Azneft dairəsində tramvay dövrə vurur və bu foto şəkildə sizə çatdırmaq istədim həmin o dövrün avtomobilləri və insanlarıdır. İnsanlar yenə də hardan gəldi yolu keçirlər. Bakıda deyəsən bu adət halını alıb hər bir dövrdə. Pabeda markalı avtomobillər çox güman ki, taksidirlər. Onlar və tramvay xəttinin arxa tərəfində, dairənin içərisində dayanaraq öz növbələrini, müştəri növbələrini gözləyirdilər. Burada bir yük maşınına da rast gəlmək mümkündür. Qaz 53, səhv etmirəmsə, onların markaları belə adlanırdı. Burada köhnə maşınlar və avtokranları da görmək mümkündür. Moskviç el arasında Moskviçin bu modelinə Zimbala da deyirdilər. Çünki o Zim markalı avtomobilin kiçicik forması idi və xarici görkəmcə Zimi xatırladadır. Təbii ki, ölçülər müqayisə edilməz idi. Hansısa yük maşını şəhərə məhsul gətirib və hansısa mağazada çox tez bir zamanda gətirilmiş bu qarpızlar satılacaq. O qarpızların dadı da, əvvəlki dadı da indikindən fərqlənir. Həmin qarpızlar çox şirin idi. Bu, bəlkə də bizim yadımızda qalan datdır daha çox. Bakıda 1957-ci ildə artıq trolleybus hərəkətə başlayıb, dayanacaq yadıma gəlir. 3 nömrəli, 8 nömrəli və 1 nömrəli trolleybuslar bulvarın bax bu dayanacağında dayanırdılar. Su köşkləri artıq 2 dənədir. Bir qədər keçəcək, bu su köşkü daha böyük və müasir köşklə əvəz olunacaq. Bu köşklərin daha birisi Qubernator bağının qarşısındaydı və deyilənə görə orada verilən siroplu su həddindən artıq dadlı idi. 1 qəpiyə təmiz qazlı su, 3 qəpiyə isə siroplu şirin su içmək mümkün idi.
bu köşklərdə südlü kokteyl də hazırlayardılar. Südlü kokteylin qiyməti 15 qəpiyə idi. ...1957-ci ilin foto şəklinə diqqətlə tamaşa edək, əziz sirdaşlarım. Yeraltı keçid hələ yoxdur. Bu bir neçə ildən sonra Xruşovun Bakıya gəlişi münasibəti ilə Neftçilər prospektində bax bu hissədə inşa ediləcək. Hələlik insanlar yolu sadəcə olaraq xüsusi qoyulmuş zolaqlar vasitəsilə keçirlər. Küçədə avtomobillərin azlığına da diqqət yetirək. Trolleybus, avtobus və irəlidə başqa bir trolleybus marşrutu və bircə dənə avtomobil görünür. İnsanlar yolları da rahat keçirlər. Bulvarın məhəccərləri 1957-ci ildə hələ də mövcuddur. Və bir xüsusiyyətə də diqqət yetirin. Daha çox həm yaşıdlarım həmin o yeri xatırlayacaqlar. Bulvarda Kukla Teatrının yanındakı xüsusi yaşıllıq olan yerdə bir hovuz var idi və onun içərisi su ilə doldurulmuş, təbii ki, və qayıqlarla zənginləşdirilmişdi. 10 qəpiyə qayıqlara əyləşərək dairə vurmaq şəklində əylənmək mümkün idi. Bu, uşaqların çox xoşuna gələn bir yer idi. Bulvara diqqət yetirək, Kukla Teatrının binası artıq bura yəqin ki, kukla teatrı kimi fəaliyyət göstərməyə başlayıb və onun yanında olan heykəllər Yunan mifologiyasından olan heykəllər artıq yoxdur. Bu heykəllər başı bəlalı heykəllər idi. Əvvəlcə 20-ci illərdə onlar fəhlə kəndli heykəlləri ilə əvəz olunur, daha sonra 50-ci illərin sonlarında yenidən köhnə görkəminə qayıdır, sonra isə yenidən dəyişdirilir və sökülür. Çox güman ki, bir neçə ildən sonra burada həmin heykəllər bərpa ediləcək. Yaşıllıq artıq özünün pik həddinə çatıb. Bulvar həddindən artıq sıx yaşıllıqlardan ibarət və onların arasında insanların hərəkət etməsi üçün yerlərlə zənginləşib. Artıq arxada Bahar kinoteatrının, Yay kinoteatrının ekranı quraşdırılıb və bu kinoteatrla bağlı mənim də bir xatirəm var. Onu irəlidə sizə söyləyəcəyəm. Ümumən, bulvarın genişlənməsi və Bakı bulvarının böyüməsi fonunda daha bir məşhur tikilimiz 1960-cı ildə istifadəyə verilmiş indiki muzey mərkəzinin binasının tikintisi hələ davam edir. Yaxınlıqda olan kranlardan tikintinin davam etməsi diqqətimizdən yayınmır. Muzey mərkəzi 1960-cı ildə istifadəyə veriləcək. Şəkillər çox gözəldir və həqiqətən danışan şəkillərdir. Yetər ki, bu şəkillərin dilini bilək və onlarla söhbət edək. Hələlik bu söhbətimiz Sirdaş proqramında, Xəzər televiziyasında davam edir. ...1957-ci ilin foto şəkli müəyyən həqiqətləri bizim üçün açır. Həqiqətlər nədən ibarətdir? Qara şəhər hələ də mövcuddur və orada müəyyən zavodlar fəaliyyət göstərməkdədir. Diqqət yetirirsiniz, zavodların emalatxanaları gözümüz önündədir. Amma hökumət evinin qarşısındakı yer hələ çox böyük açıqlıqdır. Hələ meydan kimi tam formalaşmayıb. Əziz sirdaşlarım, Bakı Şəhər Liman İdarəsi bax bu yerdə inşa ediləcək. Gəmilərin səyahəti üçün insanlar gəmilərlə səyahətə məhz bu körpüdən yollanırlar. Mən bu körpüləri isə xatırlamıram. 57-ci ildən sonrakı dövrlərdə, yəqin ki, 60-cı illərin əvvəllərinə qədər bu körpülər sökülür. Amma əvəzində dəniz hamamı hələ də fəaliyyət göstərir və onun körpüləri hələ də insanları qəbul edir. Dağüstü park, onu bir zamanlar Kirov parkı adlandırırdılar. Kirovun heykəli ilə əlamətdar idi və heykəlin altında məşhur
Drujba restoranı fəaliyyət göstərirdi. Bu restoranda canlı musiqi ifa olunurdu və caz ifa olunurdu. Caz sevərlər Drujba restoranına böyük həvəslə gələrdilər. Şəhərin bulvar hissəsi də bu yerlərdə yenicə genişləndirilib və yenicə istifadəyə verilib. Yeni olduğu üçün insanlar hələ daha az gəlirlər. Şəhərin bu görüntüsü çox böyük maraq doğurur. Bakı şöhrətin var el dilində Sən ana Xəzərimin sahilində Şən Bakı şöhrətin var el dilində Səhərlərin aydın təmiz Bir döyünür ürəyimiz Sən Sirdaşı mavi ekrandan izləyə bilmədiniz? Eybi yox, Xəzər Media YouTube kanalına abunə olun və ürəyiniz istəyən zaman rahat baxın.